Bir neçə gün bundan evvel, konkret ayın 19-unda Gömrük Komitəsinin daha bir generalı haqqında xəbər yayınlamışıq, əziz tamaşaçılar. Bu xəbər Gömrük tariflərini tənzimləməsi və ödənişlər baş idarəsinin rəisi Vahabov Mirqasın Fazil oğlu haqqındadır. Biz Respublikanın mətbuatına istinaden xəbərə dinləyənlər, xəbərə baxanlar onu görüblər, kifayət qədər də baxış var. Biz xəbəri Respublika mətbuatına istinad edən yazmışdır. Konkret, yanılmıramsa, Qafqaz Infodan xəbəri oxumuşuq. Təbii ki, bunu da şərh eləmişik və <coughs> məlumatda gəlib ki, deməli, Vahabov Mirqasım Fazil oğlu keçmiş Dövlət Gömrük Komitəsinin rəisi Aidən Əliyevin adamı olub. Yeni gələn İsmail Bağurov da birinci müavin Vahabovu, Mirqasım Vahabov Fazil oğlunu işdən kənarlaşıb. Və biz də bu vaxta hətta tənqidi ə e, şəxslər etdik. Hər gələn adamın, hər gələn adamın, yəni köhnə rəisin adamlarının hamısının ucdan tutma işdən çıxarılmasının yanlış olduğunu bildirdiyik. Nümunələr çəkdik. Dövlət məmuru haqqında qanun qəbul olunmasını istədik. Türkiyədə dövlət məmuru haqqında qanunun olduğunu dedik. Yəni yalnız birinci şəxslər və uzaqbaşı, birinci şəxslərin ən yaxın dairəsinə, birinci müavin, müşavir filan kimi vəsi fəlanə toxunula biləcəyini söylədi. Yoxsa hər gələn adamın, hər gedən məmurun bütün adamları işdən çıxartmasına dair qayda yox. Səlim Məslimov çıxdı, bütün ağsulları işdən ködürdülər. Kür, kür, Və yaxud da ki, Səfər Mehdiyev işdən çıxdıb bütün gömrükçüləri ucdan tutma işdən çıxarmaq. Və yaxud da ki, Əli İnsanov nazir oldu, tutuldu. Bütün Qərbi Azərbaycanlıları işdən çıxartmaq deyə bir qayda, deyə bir qayda olmamalıdı axı. Yəni bunun yanlış olduğunu dedik. Və sistem şəxslər bir müddət keçmədi, bir neçə saat keçmədi ki, gömrük tariflərinin tənzimlənməsi və öyrənişlər baş idarəsinin rəisi Vahabo Mirqasım Fazil oğlunun təqaüdə göndərilməsi və işdən çıxarılması informasiyası təkcib olundu. Yəni biz adətən xəbərləri oxuyuruq, ondan sonra əgər qarşı tərəfin cavabı varsa, qarşı tərəfin reaksiyası varsa, biz onu da yayındırırıq və yalnız qarşı tərəfin eee adamlarının bizə çıxması ilə məlum oldu ki, Vahabov Mirqasım Fazil oğlu təqaüdə göndərilməyib, o öz işinin başındadır və biz də bu informasiyanı təbii ki eee e, belə olduğunu, yəni əslində adamın generalın işdən çıxarılmadığını da vermək məcburiyyətindəyik, xəbər etməsi orundayıq. Deməli, Fazil e, 1955-ci ildə anadan olan general Milqasım Vahabov Fazil oğlu işdən çıxarılmır, öz işinin başındadır. Biz heç kimin işdən çıxarılmasına və yaxud da ki, hansısa komandaların ə səlasında adının çəkilməsini ə, istəmirik. Biz informasiya verilib və o informasiyaları diqqətə çatdırmışıq. Əziz tamaşaçılar, mən Vəhabo Mirqasın Fazil oğlu nun indi hazırda Vikipediyasında Vikipediya səhifəsini açmışam və ə, ə, əgər bizim xəbərimiz ə, ə, Mirqasımova ə, Mirqasım Vəhabova çox ciddi təsir eləyibsə sura baxmasın. Biz e, mətbuatda yayınlanıq informasiyanı dərcləmişik. Allah eləsin həmişə də el öz yerində qalsın. Və 25 may mən baxıram, çoxlu da e, göstərici vəri var. E, bir bəndini oxuyuram. 25 may 2012-ci il tarixində Komitə sədrinin müvafiq əmri ilə Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin 20 illiyi 92 2012 Azərbaycan Respublikasının yubiley medalı ilə 27 may 2015-ci il tarixli əmrə əsasən, gömrük xidməti əlaçısı döyüş nişanı ilə təltif olunub. Vahabov Mirqasım Fazil oğlu xidməti vəzifələrini yerinə yetirərkən fərqləndiyinə görə Azərbaycan Respublikası Prezidentinin 30 yanvar 2016-cı il tarixli 1750 nömrəli sərəncamına əsasən 3-cü dərəcəli Vətəna Xidmətə görə ordeni ilə təltif edilib. Ümumdünya Gömrük Təşkilatı Baş şqartıb tərəfindən sertifikatlara layiq görülüb çoxlu sayda elmi məqalələrin müəllifidir. Titulları çoxdur, Gömrük Dövlət Gömrük Komitəsinin səhifəsində yer alır. Əlaqə telefonları var, burada e-mail adresi var. Qəbul günləri var, yazılır hər həftənin çərşənbə axşamı, yəni ikinci günü Vaha Vəmilqasın Fazil oğluun da ə, iş gəbə saatlarıdır. Əlaqədə insanlar onunla bir işi olan insanlar da görüşünə yazıla bilər. Mirqasımov. Mirqasım Vahabov, Mirqasım Fazilov hələ general vəzifəsində. İşdir, işdə çıxarılmayıb, təqaüdə göndərilməyib. Allah yolunu açıq, bəxtini də bəxudar eləsin.